Çıxdıq Damlanın, o deyirlər deyəsən 2 milyonluq villası. Bax o villa budur. Görə indi özünündür, özünün deyil. Ümumiyyətlə Damla necə bir, belə deyək, qonaqsevərdimi, qonaqpərvərdimi? Az sonra 33 sual rubrikasında görəcəyik. Üzümüzü açmır. Bu zaman bu qapıya niyə gəlir? Ay Ruslan, ay Allah, ata gəldim də. Vur, vur ürəyimdən, gəl sən vur. Çox səbirsiz. Qonaq qəbul edirsən. Sevərək, hoş gəlmişsin. Nəhayət ki, gəlib çıxdıq. İndi az öncə tamaşaçılara deyirdim ki, ötən həftə rəsmən mənim Instagram səhifəmi bombalayırdılar. Cümaşə keçmişdilər. Sərin fanatlarım. Tez-tez mi baş verir sənə həyatında? Biraz efirlərdə gec-gec görünməyimizlə bağlıdır bu. Nəhayət gözünüz aydın, gəlib çıxdıq Damla ilə, belə deyək. Əslində, bir açıqlama verim, yalan danışmağı sevmirəm. Ev mənim evim deyil. Çox, yəni, belə deyək də, pafoslu şəkildə yalan danışmağı bacarmıram sevmədiyim üçün. Ailəvi, ən yaxın, bizə doğma olan bir insanın evində qarşılayıram sizi. Yəni, öz evim kimidir, belə deyək. Bir çoxları bunu deməzdi. Deyərdi, bu milyonluq bir mənimdir falan. Yox. O, heç vaxt, yəni, maşınla, evlə, pulla, nə biləm, bahalı ev görüntüsü ilə heç vaxt mən dinləyici qarşısına gəlməmişəm. Gəlmə fikrim də yoxdur. Bəs niyə öz evində, məsəl üçün, məsləhət görməyəm? Öz evimizdə bir-iki dəfə çəkiliş olub əslində, bir də təmirə bağlıdır. Ona görə müəyyən təmir işləri gedir. Burada elə mənim evim sayılır. Bir məşhurun şəkili var ki, əgər mənim 33 sualıma cavab verməsən, bu şəkili İnstagramda paylaşmalısın. Mənim heç kəsdən bir sıxıntım, problemim yoxdur. İndidən paylaşa bilərəm, yəni. Yox, suallara cavab verməsən, şərt-şərtdir də. Biz artıq Damla ilə bərabər mətbəxtəyik. Damla artıq cəzasını yerinə yetirməyə başlayıbdır. Soğan soyduruq Damlaya bu günlərim. Damla, özünü bir cümlə ilə ifadə et. Məmmədova Məsumə qərib qızı. Damla mətbəxə keçəndə nə baş verir? Ya çay dəmləyir, ya da hazır yeməyi dibini yandırır. Gördünüz də nə baş? Bax, gördünüz. Onun ispatı. Bu artıq rasionumuzdan çıxır da yəqin. Ən uğurlu hazırladığın yemək? Pomidor yumurta. Qız qaldıqca qızla dönürsə, bəs oğlan? Məncə oğlan da akademik olur. Axır ki, bir alim ərə rast gəldim. Zövrü saydığın üç məşhurun adını çək. Bəylərdən Zamiq bəyim. Divanın ümumilikdə günlük geyimləri, konsert geyimləri, efir geyimləri, yəni dörd gözlə izləyirəm hər zaman. Və Röya xanım. Show business xanımlarında səni nə qıcıqlandırır? Mən çox istərdim ki, bizim sənətçilərimizin gözəl müsahibə qabiliyyəti olsun. Çox istərdim. Və belə deyək, kameralar önündə evdə oturmuşam, sənlə söhbət edirmişəm kimi çıxış etməyək. Çünki səmimiyyətlə etiket qaydaları ayrı-ayrı şeylər deyək. Bəzən mənə deyirlər, artistdir, başlayacaq öz-özündən orada yürüş-yürüş danışmağa ağıl-ağıl. Amma Allaha and olsun ki, deyirəm, ümumiyyətlə danışıq tərzim belədir. Və bir də o kameralar önündə insan bacardığı qədər özünü hər zaman cilovlamağı bacarmalıdır, bacardığı qədər. Hansı hərəkətinə görə xəcalət çəkmişsən? Söz verdiyim yerə getməyi unuduram. Yara, xəncər, tilsim, gəlincik. Halal eləmirəm. Damla nə vaxt pozitiv mahnı oxuyacaq? Niyə Damla sevmişdim oxuyub, Damla şansın ya oxuyub. Bugün Damla arxasıca kütləni hara aparır? Yersiz qadağalara tuş gəlirəm, hansı ki əsasız qadağalar olur. Belələri niyə efirə çıxırlar, bunlar niyə oxuyurlar, bunlar niyə üzlədilər, bunlara kim qulaq asır, hanı o milyon baxışlar, bunlar hamısı saxtadır, bunlar yalandır. Repertuarıma nəzər salsaq, nə mahnılarımın sözlərində, nə melodiyalarında, mənimlə çəkilən kliplərimin heç birində bayağılıq, heç birində bəsitlik yoxdur. Neçə estetik əməliyyat keçirmirsən? Bu özəl bir mövzudur. Bu mövzuları hər zaman mediyadan da
Hər bir şeydən də gizli, saxlı, bağlı korumağa çalışıram. Çünki mən heç vaxt az öncə qeyd elədiyim kimi maşınla, evlə, estetik əməliyyatlarla, kiməsə söz atmaqla, kiməsə nəyisə işarə etməklə, kiməsə barmaq uzatmaqla heç vaxt yəni, yaradıcılığımda elə bir qara səhifə açmamışam. Kimləsə belə heç vaxt eləmərəm yəni. Burun, bəli, burun olub. Ən çox nəyin kompleksidir? Efirdə kilolu görünürəm. Həyatda mənim 58-59 kilo çəkim var, mən efirdə rahat 70-80 kilo görünürəm. Ya, bu niyə belə olur? Məni niyə belə çəkirsiniz? Bu boyda qızdam, məni niyə aparım, niyə burada sadırsınız? Əsəbləşəndə ağzından ən çox çıxan kəlmə. Bir insan əsəbləşərkən ifadə etdiyi kəlmələr onun özüdür. Özün olanda, belə deyil, onda ən çox işlətdiyin kəlmə. Allah da buna şahiddir ki, mən əsəbləşəndə belə söhüş söymürəm. Yaxşı, dediyin ən ağır kəlmə. Heç kimi təhkir etmirəm. Vicdansız deyə bilərəm, Allahsız deyə bilərəm. Yəni, Şamil, sən vicdansızsan, ancaq belə bu qədər mi? Vicdansız. Metroda bir gedişin qiyməti nə qədərdir səndir? Gidiş 50 qəpik olardı. Qaldırdın qiymətləriniz. 30 qəpik. 30-dur, 30. Paxıl adamların gözü yaşarır əslində. Paxıl deyiləm. Bu boyda soğan doğramısan gözümün önündə, təbii ki, yaşaracaq. Mənim gözlərim niyə... Oğurluq eləmişsən ama? Uşaq vaxtı bəli, anamın çantasından oğurlamışam. Çünki mənim dondurma yeməyi qoymurdular. İkinci dəfə ailə qurmaq planı var. Allah yazıbsa olacaq. Bu dəqiqə namizət var, mən ərə gedirəm. Belə bir şey yoxdur. Həyatımda sevgi olsun. Hər qadın kimi mən də sevgi istəyərəm. Amma mən qısa müddətli, sonra əyləncəli, zamanı boşa xərclənən münasibətlərdən həmişə qaçıram. Çünki duyğularım və hisslərim mənim üçün çox dəyərlidir. Yəni, mən hər dəfə onu alıb sata bilmərəm. Necə dözüm dayanım sənlə təkliyə mənim olmayanım. Ən nifrət etdiyim. Yanımda sigaret çəkilməsi, o qoxunu hiss eləmiyim. Kim sənin haqqında dedikləri daha sərt idi? Nadir Qafarzadən, yoxsa Tunç Ali Ağayvan zamanında? İstər bizdən yaxşı böyük sənətkarlarımız olsun, istər illərlə bu sahədə çalışan insanlar olsun. Çox istərdim ki, yeni gələn ifaçılara müraciət formalarında biraz o etiket qaydalarına riayət etsinlər. Mən Natavanı dinləyirəm, mən Aygün xanımı dinləyirəm, mən Tunç Ali Ağayvanı dinləyirəm. Ya mən zövqsüzəm? Ya da zövqlüyəm. Mənə maraqlı deyil, mənim səviyyəmdə olmayanın gözündə mən kiməm, mənə maraqlı deyil. Həqiqət həmişə acı olur, viruslardan özümüzü qoruyun. Məsəl üçün, bugünkü gün mən gəncəm və hansısa bir xalq artisti əl sallayaraq və kəskin şəkildə və çox sərt bir halda məni tənqid başqa bir şeydir, təhqir edirsə və mən də illər sonra yeni çıxan gənc ifaçılara qarşı eyni reaksiyanı verəcəm ki, bunu belə görüb götürmüşəm baxaq. Mən belə görmüşəm ki, xalq artistidir, zamanında məni aşağılayıb. Deməli, mən də gələcəkdə xalq artistiyəmsə, mən də yeni çıxan ifaçını aşağılamalıyam. Bizi təhqir etmək, ələ salmaq, yaradıcılığımızı gülüş obyektinə çevirmək, o statusu qazanmışsansa, ona layiq çıxış etməlisin. Ona mən belə anladım ki, bəli. Tunç Ali xanımın sözləri xətrimə dəymişdi. Pedagog, eyni zamanda bilirsiniz, Tunç Ali xanım uzun illər pedagog kimi fəaliyyət göstərib, gözəl bəstəkar, o cığır, o səpki, o status, o ad olan bir xanım daha gözəl çıxış edə bilərdi yəni. Hansının səsini daha çox bəyənirsən, Elnarə yoxsa Roza? Roza xanımı bir xanım olaraq çox bəyənirəm, qadın olaraq çox bəyənirəm. Səs tembri olaraq Elnarə xanım. Ulduzlar neçə yaşında təqavüdə çıxmalıdır? 70 yaşı var Ajda Pekanın. Aha. Fikrədə beni dinlə dediyim olsun. Türkiyədə Tarkan, Rusiyada Filip Kirkorov. Azərbaycanda isə... Azərbaycanda, yəni Tarkanla müqayisə ediriksə, Azərbaycanda megastar yoxdur. Azərbaycanda dünya ulduzu yoxdur. Azərbaycanda megastar yoxdur. Azərbaycanda dünya ulduzu yoxdur.
Xahiş edirəm. Yalandan iki danışmayaq ki. Bizi dünyanın bütün dünyada tanınan bir sənətçimiz yoxdur. Tənbəllik var bizim sənətçilərin, o kişi sənətçilərimizdə tənbəllik çoxdur. Mən yalandan Megastar Azərbaycanda Megastar kişi sənətçisi. Yoxdur axı. Ümumiyyətlə Azərbaycanda Megastar yoxdur. Onların mahnılarını xahiş edəcəm zümzüm eləyəsə. Səməd Səmədov. Səməd Səmədov. Gülə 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 gəl bizə, mənim gözəl nərgizim. Eldar Qasımov. Ay, üzr istəyirəm. Bilmirəm. Bilmirsən? Yox, valla bilmirəm. Səbinə Babayeva. Ay, yaman yerdə axşam. Valla bilmirəm. Aygün Kazımova. Mən bir bahar sevgisindən ayrı düşən gülə döndüm. Sən bilmədən sənsizliyim əzrətindən gülə döndüm. Məşhurların mənfilərini demək istəyirsən, yoxsa bu zərfdəki şəkilin açılmağını istəyirsən? Amma ad çəkərək... Deməyəcəksin. Yox, qəlb qırmaq yaxşı bir şey deyil. Onda buyur, bu zərf sənindir. Bu məşhurun şəklini paylaşacaqsan Instagramında. Xanımdır. Kim olur olsun sevərək də paylaşacaq. Fərq etmir. Hətta bir zamanlar deyirdilər ki, siz küsləyəcəksiniz. Ay, Rəqsanə xanım. Bu yaxın günlərdə ailəsindən olan bir çıxışını izlədim. ATV kanalı yayımlamışdı. Zövqlə izlədim verilişi və evliliyinin daimi olmasını arz edirəm. Allah evlatlarının xeyrini qismət eləsin. Maşallah, necə gözəl, anlayışlı, həyat dolu bir həyat yoldaşı var. Həmin toydan o yəqin ki, o toy tutmadı, mənə tutdu. Mən də onu tutdu. Çox azadından düşməsə, sonra deyirlər ki... Çaxdan deyirlər, qanlı bıçaq. Rəqsanə xanıma suiqəst hazırlanır. Suiqəst hazırlanır. Rəqsanə xanım Azərbaycan şov biznesində bu yaxında geri dönür. Aha. Toylarımız əldən getdi. Yazın, niyə yazın? 24 saat xahiş eləm bu şəkil Instagram səhifəsində qalsın. Həmşə qalsın, nə olacaq ki? Yəni, sən istəyirsənsə qalsın. Mənim üçün hava xoş. Çıxın bu egolardan, bu agresiyalardan, bu nifrətlərdən, bu təkəbürlükdən. Yəni, rahat qala bilər orada. Yəni, qalsın, nə olacaq ki? Niyə silirik? Niyə beləyik? Bugün bir gözəllik qatdınız mənim bugünkü günümə. Var olun, qapım hər zaman üzünüzə açıqdır. Təmirdən sonra yenə gəlin. Evim bu hər zaman qonaqlı qaralı olsun. İnşallah, təşəkkürlər. 33 sual növbəti buraxmışını qaçırmayın. Demək ki, arzından qırıldıq. Alçı sektorunda yenilikçi marka Bəyaz Alçı.